Səhər meydi tapan, baş tip başçısı Xasməmmədovadır. Bu adamı əvvəllər burada görən olub? Əvvəllər? Hı? Bura adi yer deyil, mayor. Bir Moskvalı tələbədən başqa. Necə yəni? Cəhdim boşa çıxıb. Nədən Umbakını seçdiniz? Dəyər bu riskə? Zəfərov, sən Hippokrat andı içmisən? Mən müalicə eləməliyəm. Özümü oda atmamalıyam. Bəs abort eləməsəz olmaz? Olar. Uşaq genlərində bu mikrobu daşısa da özü sağlam olur. Amma uşağı saxlamaq problemi yaranır. Vursan özünə qaz! Sən elə bilirsən ki, mən nə vaxtsa razı olacam, sən ana bacısının atdığı cüzamlı bir qızla ailə qurasın? Hə?